Ataliyev Elmeddin Pənahoğlu. Bolsulu kəndində yaşayırıq. Beyləqanayın Bolsulu kəndində yaşayırıq. Ataliyev Rahib Pənahoğlu. Qardaşımdır. Bolsulu yaşayırıq. Hala xidmət verdi qardaşımız? Xidmət yeri çox olub. İlk dəfə 706-da xidmət eləyib. Sonra 702-də xidmət eləyib. Axırın səfər 181'de xidmət. 15 il xidməti var idi. Elə bir ruhda idi ki, bər bax. Yəni həmişə deyirdi ki, nə erməni nədir ki, yəni. Narahat olmayın, hər şey yaxşı olacaq. Çavuş kimi xidmət göstərir. Çavuş kimi xidmət göstərir. Sentyabrın 26-sı gecə saat 1-də axırıncı səfər əlaqə saxlamışdı. Evə dedi maşınım qaldı 181-də onu götürərsən. Dedim əz. Mən də Sosun başqa rayondaydım. Dedi ki, maşını gör. Dedim, maşın nədir? Millət hamısı müharibədən danışır. Dedi, danışsın bana nədir ki, bəri bax. Müharibədən. Şəhidlik zirvəsində yüksələndə sentyabrın 27-si ilk dəfə elə bir ki, düşmənin mövqeylərin yaranda elə bir xəbər yəni aldıq ki, yanıb. Dedilər, şəhid olub. Elə bir çox axtardıq. Arxasınca neçə gün sonra qardaşımız balası şəhid oldu? O da sentyabrın 30-u günü. Qardaşı oğlu da sentyabrın 30-u günü. Sentyabrın 30-u günü də o şəhid olmuşdu. Bəli, əziz və dəyərli izləyicilərimiz, Rahib qardaşımız şəhadətə ucaldıqdan sonra qardaşının övladı Şahin də qəhrəmancasına şəhid olur. Şahin də qardaşım oğludur. Fətəliyev Şahin Şamxal oğlu. Xidməti 2 il yarım idi. Müddətdən artıq olur. Hə, elə... Əskərliyi qutarıb gələndən sonra qardaşım dedi, birə şeylə dedi ki, gəl yanımda, işləyərsən, getdi, götürür ki, aparım, 181-də idi, yanındaydı. Birə də işlədi, sonra elə bir, üzr istəyirəm, ailə azad qurandan sonra dedi ki, yaxın olsun, yəni 702-yə. Sonra elə bir oradan sağ olsunlar. Böyüklər kömək elədi, gətdilər, 702-də xidmət eləyirdi. Bunlar hər ikisi, qardaşım da BMP-də tuşlayıcı operator idi. Böyük qardaşımın övladıdır, Şahin. O qardaşım ortancıldır, balacaları mənəm. Amma şəhidlər bizim üçün, hamısı bizim əziz qardaşımızdır. Hamısı da bəri bax. Başımızın tacıdır, ucadır. Qardaşımın ad günündə deyirdi, müharibə olacaq, həməşə deyirdi. Deyirdi, olacaq, amma narahatçılıq yoxdur. Daha indi qismət olacaq, şəhid olacaqsa bəri bax. Şəhidliyimizlə fəxr eləyərsiniz. Mən bütün şəhid ailələrinə səbir diləyirəm. Onların yeri ucadır. Onların yeri cənnətdir. Hamı fəxr eləsin, yəni. Fəxr eləsin ki, yəni mənim övladlarım ucadır. Yəni şəhidlər hamımızın əzizimizdir, başımızın tacıdır. Sağ ol, qardaş, var ol. Allah sizlərə də səbir versin. Amin, qardaş. Bütün şəhid ailələrinə, hamısına Allah səbir versin. Analara, atalara, həyat yoldaşlarına, balalarına. بكم بمجنون بزانين وما هو بقبول الشيطان الرجيم فأين تسحبون إن هو إلا ذكر للعالمين أن يستقيم وما تشاءون إلا أن يشاء الله رب العالمين